Belə daha rahatdır, belə daha bəsitdir. Ağrıların içindən üzüb də çıxmaq olur. Bir ağ rəngli kağızdır, bir ağ tüstü, bir qələm. Dərdi dərin badəyə süzüb də çıxmaq olur. Başım üstə çağlayır, bir qaraca bulud gəl. Səbir kəsəm çatlayır, yaxşı olsun unut gəl. Ağrın alım, gözünü bir dəfəlik qurut gəl. Başqa nəyə deyirsən, dözüb də çıxmaq olur. Nə tez əsdi aradan həftə yeli, an yeli. Saçlarının ətridir, göz yaşımın qan yeli. Ölüm təhcə əcəllə, olmuyor ki dan yerim. Bu dünyadan əcəlsiz, bezib də çıxmaq olur.